Yanında partiyam varmış silahmıştı. Onlar silahı köyden yanında sasını silahmıştı. Özün yaralının üstüne atmıştı. Askeri askeri işte dolmasın. Biz burada taze çöşmüştük, geldi bu eve. Dedim kakaş koşar geldi dedim ama geçerdi ancak ben özümü öyle bir güzel yerden ev alacağım ki ama ben tanıyacak. Sen benden fəxr eləyəsən. Ben de başa düşmürdüm. İndi de başa düşürüm ki bu ne, mənim oğlum ne deyirdi. Özü könüllü getmişdi. Həm vuruşubdu, həm də həkim kimi köməkliyə eləyib. Çox xəstələrə köməkliyə eləyib. Hətta onun köməkliyə elədiyi xəstələr hal-hazırda yaşayır. Turqut hər ay kasıbaylılar üçün pul göndərirdi, yanəsə kiməsə pul verirdi, onlara aparıb ərzaq alıb verirdi. Vətən müharibəsinin ilk şəhid həkimi, döyüşdə yaralı əsgərin xilaskarı, Pünhan Xeyrxahçı, tibb xidməti rəisi, 27 yaşlı şəhid leytenant Turqut Xəlilbəyli. O, döyüşlər başlayan kimi ön cəbhəyə könüllü yollanıb. Həkim olduğuna görə arxada saxlamaq istəyirdilər ki, qulluq eləsin. Demişdi ki, əgər həkim, mən həkimamsa, ön cəbhədə olanlara da kömək eləməliyəm. Orada da yaralı var. Mən xəstə olduğuma görə mənə bildirmirdi. Mən sonra bildim ki, oğlum Füzulidədi. Atası gilcəyib gəlindən sonra mən bildim Füzulidədi. Cəbrəlidə keç bilmirdik. Sonra bildim. Biz onu arxa cəbhədə, hospitalda, həkim kimi yaralılarımızın, qazilərimizin qulluğunda olduğunu bilirdik. Hər dəfə də, məsələn, 2 saniyə, 3 saniyə o da özü demişdi ki, ya mən heç kəs zəhv vurmasın, özüm zəhv vuracağım. Sentyabrın 27-ci döyüşlər başlayan günü səhər-səhər zəhv vurdum Turquda. Dedim ki, neynirsən, nə var, nə yox. Başa düşdü mən zəhv vuran kimi. Heç vaxt səhər Turquda mən zəhv vurmadım. Günorta, yaxşam üstü danışırdıq. Dedi ki, narahat olmadı, hər şey yaxşıdır. Mən həkiməm, oturmuşam kabinetdə, başqa heç nə. Ailəsi onun ön xəttdə. Həyatı əllərinin içində olan əsgərlərin yanında həm həkim, həm də döyüşçü kimi olduğunu şəhid olduqdan sonra bilib. Gün ərzində 2 dəfə zəng vururdu. Həmin gündə səhər 12 yarısıydı. Zəng vurdu, danışdıq. Danışdıq yenə də qısa. Axşamsı saat 8-9 olardı. Gözlədim, hər gün o vaxtlar zəng vururdu. Zəngi gəlmədi. Şəhadətinə çatan günə hamı ilə danışıb. Hamıya qısa bir şəkildə zəhv vurub, mən yaxşıyam, narahat olmayın deyib. Yaxşıyam sözü deyib, amma hamı ilə elə bir vidalaşıcası sözü yaxşıyam sözü olubdu. Ayın 4-də mən getmişdim, onun yanına getmişdim, həkimlərlə. Həkimlərlə getdim, görüşdüm, elə axırıncı görüşümüz oldu. Görüşəndə elə bil Allaha qurbanım, nəsə ürəyim bir oldu, gözlərim doldu. Heç bağlamamışam onun şeyində. Bir də ayrılanda, oradan çıxıb gələndə ayrılanda. Gözlərim doldu. Axşam çağına qədər zəngin gözlədi, hiç gəlmədi. 1-2 saatdan sonra oğluma zəng eləyiblər ki, belə ağır vəziyyətdədir Turqut. Atam çölə çıxdı, bəs dedim ki, Turqutun dostu zəhv vurub. Deyir ki, yaralanmışam. Turqut yaralanıbdır. Bir 10-15 dəqiqə keçdi, zəhv vurdum ki, ata bəs nə oldu, haradasan? Dedi ki, heç nə, Turqut şəhid olub, səhər gətirəcəklər. Onun qəhrəmanlığı, yaralı əsgərin həyatını xilas edərkən şəhid olması ailəsinin, eyni zamanda Azərbaycan xalqının qürur yeridir. Neçə nəfərin həyatını qurtarmışdı, neçə dəfə girib döyüş meydanından, həm döyüşdən xəstə çıxartmışdı, yaralı çıxartmışdı. Şəhid atası elə bir şeydir ki, təsəvvür eləmək olmur ki, hansı bir hədiyəm verib mənə. Ondan qalan bir o, üstündəki bayrağı da vurmuşuq divara. Tabutuna püçülüb gələn bayrağıdır. Əvvəlcə mən çox istəyirdim balamı. İndi sağ olsun. Mən balamı bütün el əziz deyir. Həmin o qurtaran oğlan özünü şey, həmin xəstənin üzərinə atıb, yaralının üzərinə atıb, o şəxs sağdır, qazimiz. Bütün şəhidlərimizin qarşısında baş əyirəm. Bir vətəndaş olaraq baş əyirəm. Bir xərçəng xəstəsi qız var imiş, ona köməkli eləyirmiş. O da Turqutdan biraz qabaq rəhmətə gedib. Belə çox ürəyi açıq idi. Biz heç bulan heç birimizə demirdi. Biz hamısını şəhid olandan sonra bildik. Turqut şəhid olandan sonra bir bayraq ordeni verilmişdi, bir də vətən uğrunda medal. Qonşularımız bu binada sağ olsunlar. Şəhid olandan sonra bulaq dişdilər. Turqut Xəlilbəyli şəhid bulağı. Özü canından olub neçə əskərə can verdi. Düşmənə qan-qan deyib xalqa Azərbaycan verdi. Ruhun şad olsun həkim. Azərbaycan əskəri Erməniyə elə bir dərd verdi ki, dərmanı tapılmır.